Bizim bir kimsəyə qərəzimiz yox. Biz iki qardaşıq, bir anamız var. Bir böyük torpağın iki oğluyuq. Orada Şəhriyarın, burada Bəxtiyar. Süleyman Rüstəmin, Bəxtiyar Vahabzadənin, bir də Səməd Vurğunun. Şəhriyarla həyatda görüşləri olmadı, baş tutmadı. Şəhriyar da Şimali Azərbaycanı görmədi. O həsrətlə dünyadan köçdü. Amma bunların, deməli, Azərbaycan Mərkəzi Kitabxanasına gedib əlyazma məktublarını araşdırmışam, baxmışam, oxumuşam. Orada Süleyman Rüstəm Bakıya dəvət edir şeirlərində. Deyir ki, gəl Bakıya, bağım baxsam güləndə, bircə ovuş torpaq gətir gələndə. Dostlar qatsın məzarıma öləndə, bəlkə onda çama satam Şəhriyar, son mənzildə rahat yatam Şəhriyar. Şəhriyar da cavabında yazır ki, qardaşların üzündən öp, Bəxtiyarın sözündən öp, Səmədin də gözündən öp, mən də təkəm sizə qurban, tək canım hamınıza qurban. Bu şeirdən də həmən əsər yarandı. Mən onların dördünü də xalçada görüşdürmüşəm, birləşdirmişəm, bir olub. O xalça mənim ən qürur duyduğum əsərlərimdən biridir. Xalçaçılıq məlum məsələsi kollektiv sənətdir. Xalçanı tək bir rəssam eskiz halına işləyim, hazırlayım, bu artıq kağızdır. Amma bunun ərsiyə gəlməsi xalça olmaz üçün artıq peşəkar xalçaçı lazım. Peşəkar xalçaçılıq məktəbi də rəhmətli Lətif Kərimovun yaratdığı elə bir is qoyub, elə bir məktəb qoyub gedib ki, bu gün Azərbaycan xalçaçılığı Lətif Kərimovun qurduğu o baza üzərində qurulub, xalçanın gözəl alınması üçün onun mütləq texniki prosesini yerinə yetirmək lazımdır. Mən yenə deyirəm, bir eskiz çəkirsən, bu eskiz artıq xalça demək deyil, onu toxuyan xalçaçı lazımdır. O xalça məktəbin keçən xanımlar lazımdır. O xalça məktəbi də belədir ki, xalçaçılar uşaq yaşından göz açır evində xalça məktəbi görür. Nənəsi xalça toxuyur. O vaxtı dövrdə indi saplar hazırlar. O vaxt cəhrədə əyrilirdi, daraqda daranırdı, boyanırdı. Amma indi biz onları hazırlayırıq. Onunla belə xalçanın toxmaq prosesi ki var, o ilmələri vurmaq qaydası var. Onlar hamısı bu məktəb keçməlidir. Həmin məktəbdən sonra püxtələşir, başlayır, həmin o işlər gəlib xalça halına çatır. Belə olur ki, çətin vaxtlar olub, işi başlamışam, sapı almağa pul olmayıb. İşçiyə maaş verməyə pul olmayıb. Birdən düşünmüşəm ki, ay Allah, onu deməyimə də utanmıram. Mənim taylarım var, peşələr var, başqa bir işlə məşğul olur, yaxşı dolanır. Bu saatin mən amma bu işi bəlkə bir anlığa fikirləşmişəm, bəlkə məndə başqa bir peşəm var, amma yox, demişəm qətiyyən yox, elə ola bilməz. Çətinlikdən aşmışam, çox sağ olsunlar, mənim qohumlarım var, əmioğlum var, dayıoğlum var, mənə dəstək olublar, maddi dəstək olublar. Ağız açmışam ki, bu iş var, işçiyə maaş vermək lazımdır, mənə köməkli dəstək olub, sap almaq lazımdır, dəzgahın üstə qalıb. Bir də məsələn, elə insanla, məsələn, Zəlimxan Yaqub rəhmətliyin əsərini toxuyan vaxtı onun eskizini elədim. O vaxt deputat idi, gəldi, baxdı, eskiz variantına baxdı, dedim Zəlimxan müəllim, burada eskizdir. Nə istəsə dəyişmək olar, dedi. Zəlimxan barmağını kəsər, əlini uzadı, burada nə isə göstərməz. Göstərsə də onu dəyiş. Elə işləmişsən ki, hamısı xalçıya toxunacaq bu. Nə vaxt hazır olar? Dedim ki, hardasa 4 aya hazır olacaq. Onda da deputat idi. Hər 6 bazar gün gəlirdi. Baxırdı xalçıya, toxuyurdu, ilmələrə baxırdı, sonra gedirdi. Mənə otururduq, yeyirdi, içirdi, məni gətirib maşınla qoyurdu, sonra gələn həftə bir də gəlirdi. Xalça qutarandan sonra mənim demək olar 3 dənə, 4 dənə əsərimin maliyyələşdirməsi mənə böyük dəstək oldu. Əsas xalçaçı xanımlara deyir. Xalçaçı peşəkar xalça toxuyan, amma xalçaçı rəssam öz ideyasını, düşüncəsini ilmələrə köçürür, kağıza köçürür. Sonra onu artıq xalçaya toxumaq üçün vəsait hazırlanır, material hazırlanır, sapla o proses, yenə deyirəm, xalçanın gözəl alınması, keyfiyyəti alınması, gələcək nəsilə gedib çatması üçün onun yüksək texnologiyada xalça necə tələb olursa həmin texnologiya toxunmalıdır. Mənim əsərlərim hamısı süjetli əsərlərdir, kompozisiya üzərində işlənir. Xalçanın qabağında dayanda artıq xalça özü danışır. Xalça deyir ki, mən kiməm, mən nəyə həsr olunub, rəssam nə işləyib. O kompozisiyanı qurandan sonra artıq xalçada neçə rəng istifadə olunacaq. O rənglər hamısını özüm boyayıram. Sapları da mən Təbrizdən alıb gətirirəm. Təbriz özü qədim mədəniyyət mərkəzi. Ora düşəndə elə bil ki, tamam bir başqa aləmə düşürsən, başqa bir dünya düşürsən. Hər küçəsi, hər dalanı, demək olar ki, insan əlinin zəhmətinin əsrlərdən gələn o milli mənəvi dəyərlərimiz hər daşında hiss olunur. O sapları mən alıb gətirəndən sonra, saplar öz əllərimlə boyayandan sonra, məsələn, bir ağac təsviri görsənirsə, o ağacın yarpağında neçə çalarlar olur? Yaşılın görsən 6, 8, 7 dənə çaları olurdu. Yarpaq gün düşəndə bir cür görsənir, başqa cür olur. Payız vaxtı başqa, o yarpaq çalarlarına qədər həmin rənglər alınıb, tam hazır boyaq halına salınandan sonra saplar başlayır boyanmağa. Bədii ədəbiyyat çox oxuyuram. Hazırda Elxan Elatlının əsərini oxuyuram. Məsələn, Eliz Stormus'da Çingiz Abdullayevin əsərləri var. Məsələn, Yurtdaşlar, Yaddaşlar, Eldar Xanlaroğlu var, onun əsərləri oxuyuram. Cəlil Məmmədquluzadan oxuyuram. Kitab gör nə gündədir. Həmin onun məsələn Kişmiş əhvalatı var, oxumuşam. Təkrar bir də oxumuşam. Yəni əgər mən o milli sənətimizi yaşadan rəssamamsa, öz milli mənəvi dəyərlərimizi mütləq oxumalıyam, bilməliyəm. Bunu tələbələrimə deyirəm, şagirdlərimə deyirəm. Mən dərs keçəndə, rəsm dərs keçəndə tək vətəndaş yetişdirmirəm. Tək xalçaçı rəssam və yaxud da rəssam yetişdirmirəm. Əsl Azərbaycanın folklorunu bilməlidir. Ailəyə münasibəti bilməlidir. Bacıya, qardaşa, qonşuya münasibəti, ünsiyyəti bilməlidir. Belə bir vətəndaş yetişdirməyə çalışıram. Ona görə də qürur duyuram həm müəllimliyimdən də, həm öz sənətimdən də nəyə görə ləzzət alıram. Bunu bilirəm ki, neçə ildən sonra mən həyatda olmasam da bu say hesabı bilinməyən əsərlərim bilinəcək ki, hə, bu xalçaçı rəssamdır, bu filandır. Mən bu yaxınlarda bir Allah hamını dünyadan dəyişənlərə rəhmət eləsin, anam
bitirmişəm 3 aydır. Mən çox təsirlənmişəm. Əsər orada Musa Yaqubun bir şeirini görmüşəm. Mən orada bir bəndini dəyişmişəm. Məni bağışlayırsan. Mən neçə il həyatda olmayandan sonra artıq bu şeir öz yerinə düşür. İllərimiz necə keçdi bilmirəm. Rəssam ömrüm min xalçanın ilməsi. İndi burada bir məzardır, bir mənəm. Əlimdə də bu illərin heç nəsi. Görürsünüzmü? Həyat budur. Musa Yaqub deyir ki, məsələn, şair ömrüm neçə xalça ilməsi. Yaşayırıq, gəlirik, gedirik, nəsil dəyişir. Mən şəxsən həyatda olmamağımı neçə il bundan qabaq tam təbii qəbul edirəm. Bu təbii varlıqdır, gəlməlidir. Mən onda yaşayıram, mənim şagirdlərim var. Mən onda yaşayıram, mənim sənətim davam edənlərim var.